Mən Məmmədova Elmira Məmməd qızı. Deməli Azər Boru Kəmənd Tikinti İdarəsində 1983-cü ildən işləmişəm. İşim fəaliyyətim başlayıb. Xatimədən sonra keçmişəm Axranaya, Axranadan sonra keçmişəm Kətibə. Kətibədən sonra keçmişəm dəftərxana müdürü. Ondan sonra yenə də keçmişəm müdür köməkçisi. Axırıncı illəyə qədər, deməli 2019-cu ilcə bütün idarənin dokumentləri və necə deyim, bu bütün işlər mənim əlimdə olub. Mənim əlimdə olub. 2019-cu ildə müdür rəhmətə gedəndən sonra birdən bir tanımayan adam, mən onu heç vaxt görməmişəm bu idarada işçi kimi. Hərdən gəlib müdürün yanına gedib, amma işçi kimi mən onu bu idarada görməmişəm. Bir də gəldi, deməli, rəhmətli müdürümüzün yoldaşına ki, buranı vacib boşaltmalısınız, söz üçün boşaltmalısınız buranı. Deməli, bir gecədə necədir buranı boşaltmaq ola, çəkindir axı. Düzdür, çalışdım boşaltmağa, səhər-səhər, onlar da səhər gəldilər maşınla, qruzavun maşınla, idarənin nə mebili var, bu seyfləri, sonra müdürün otağında mebil, bolmeni, necə deyim sizə, dəyərli mebilləri hamısını apardılar. Sonra bu günü tezən maşın gəldi, yenə də hamısını boşaltdılar ki, so, atstoy. Bizə semişka pulu verirlər, biz onu neyəcəyik, o heç bir şey deyil, bizə semişka pulu verirlər. Bu idarə o qiymətə deyməz. Oturduk hamısı yerə, deyəcə ad boy. Sonra yenə də, bu günü yenə də, sonra hamısı çıxdı, getdi harasa danışmağa olarmı. Ona baxmaya da bizim müdür Elçin Rəhmətli Azimov sağ olan vaxtda bütün idarənin söhbəti mənimlə gedirdi. Bilirsiniz, deyəcəm, mən orada ən köhnə işçiyəm, mənlə köhnə işçiyə o idarada yoxdur. Yenə də gəldilər, yıxdılar. Düzdür, mənə öz ev veşlərim də vardı orada. Mənə evim dağız qalıbdır, özünüz görürsünüz. Çox veşlərim idaradadır. Mən öz veşlərimi də yıxdım, tələs, söz verdilər ki, sənə torpaq verəcəyik. 20 sot, əlbəl dedilər 15 sot, deyirəm, axı əlbəli həmşə Elçin vaxtı deyirdi ki, 30 sot mənə orada torpağım var. Yox, qızı da gəlmişdi, Elçinin qızı, iki qızı, sonra bu axırda dedilər ki, bu qızın kürəkənidir, yoldaşıdır. Onunla qabaq mən yoldaşlarını tanımışdım qızına, bunu birinci dəfə görəm, prosto tanış kimi gəlib gedirdi Elçin yanına. Söz verdilər, alışdılar, kişi kimi mən sənə söz verirəm, 20 sot torpaq mən sənə verirəm. Qızı daşı deyil, mən öz payımda sənə də verirəm. Bir ay keçdi, iki ay keçdi, üç ay keçdi, zəng gələdi, uca asqar Vitislava söhüşlər eşitliyim ki, bu hükuməti idarəsidir, mən sizə heç nə verə bilmərəm, mən heç kiməm. Ona da baxmayaraq, o beləcərdə bizdə idarə var, onu hələ mən işləməmişdən qabaq da Mirzoyev bir müdür vardı bizim idarənin, upravlayışı, o tikmişdi. Dönə buranı köçdülər oraya, oranda müdür məndim, bir neçə ay mən oranın müdürü oldum, dokumentarını sildi. Ona hamısı deyir ki, səsə salma, heç kimə demə onu, o vremenidir, öz aramızdadır. Amma ki, ona baxmayaraq ki, mən gedmişdim, nə deyil, vergilərə, orada dokumentarını, piçərdən, zaten mən oradan getirə bilərsiniz, zapros da getirə bilərsiniz. Onunla bağlı müraciət etmişsiniz, iş nə yerdədir? Hər yerdə mənə cavab verir ki, idarə satılmayıb, boş idarə adım getiriblər. Özə bizi qoxuzurlar ki, liçin məni qoxuzurlar ki, bu hələ adamındır, adını da çəkirlər. Kimin adını çəkirlər?
Heydər Əliyevin şey Axrana rəisinin adını çəkirlər. Hər yerdə onun adını çəkirlər. Özü də mən bilirəm ki, o o qədər gözəl insandır ki, mən adı eşitmişəm, oradan buradan aşını eşitmişəm ki, o belə şey heç vaxt eləməzdi. O ərazi harada yerləşir? Beləcə də bizim ərazi. Amma buranı görən o gətirib səsüzü çaxardım, sonra da sözə pis olar. Uşa uğroza uşa gətirir, başa düşürsün. Mən Abdullahəli xanlar Şirinoğlu. Elmirə xanımla bu hadisələrdən də qabaq bir qonşu kimi tanış idi, problemlərdən tanış idim. Və bir gün Elmirə xanım mənə bildirdi ki, mənim belə bir problemlərim var, mənə köməyə ehtiyac vardı. Mən Azərbaycan dilində yaxşı bilib fikirlərimi çatdıra bilmirəm, mənə kömək elə. Mən də hüquqi qayda ilə notarial aramızda müqavilələr bağladıq və xanıma köməklər etdim. Belə ki, köməklər nədir? Sadəcə onun fikirlərinin rəsmi qaydada, rəsmi dövlət orqanlarına ünvanlanmasında köməkləri edəmişəm. Və yazdığımız çox növlü, bəlkə onlarla bir 30-a yaxın ərizələr yazmışıq, amma verilmiş cavabların əsasən Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyində Dövlət Əmlak Məsələləri Dövlət Xidməti İdarəsindən onlarla cavab verilmişdir. Amma cavablar demək olar ki, 95% üstə düşür, yeni fikirlər yoxdur, şablonlu cavablardır. Xanımın dediyi əvvəlki fikrimi izah gətirim ki, əvvəllər Nazirlər Kabineti yanında boru kəmər, neft boru kəmər tikinti, su boru kəmər tikinti, bütün işləri bu idarə görürdü. İndi başqa adına şirkətlər görürlər. 2006-cı ildə bizə Əmlak Komitəsindən verilən cavabları da göstərir ki, 2006-cı ildə dövlət fəaliyyəti dondurulur və idarə MMC xəttinə Azərboru kəmər tikinti MMC kimi fəaliyyətini davam elətdirir. Bu da Binəqədi rayonu, Binəqədi qəsəbəsi Asaf Zeynallı küçəsi 35 ünvanda müəyyən edilmişdir. Orada davam elətdirir. Ancaq xanımın iradı ondan ibarət ki, 40 ilə yaxındır bu məsələnin yaranışından üzü bəratı sonuna qədər işlədiyim halda və hal əvvəlki idarə Ağa Neymətullah 23 il, yəni bu oturduğumuz binanın birinci mərtəbəsi idi. 2019-cu ilin təxminən də sentyabr ayında naməlum şəxslər gəldi idarənin bütün avadanlıqlarını götürdülər. Yadımdadır, xanım ağlayırdı. Əşyalarımızın hamısını götürdülər, yüklədilər maşınlara, hara apardılar bilmirəm. İdarənin də əşyaları getdi orada. Hətta orada bir milli bayraq var idi. Mən həmişə onu istəyirdim ki, bir qazi kimi onu götürüm özümə. Xanım deyir ki, onları da hamısını apardılar, heç xəbərimiz olmadı. Şəxsi əşyalarım da onun içində getdi, ağlaya-ağlaya qaldı. Bəs idarəmizin əvvəlki rəisinin, Elçin müəllimin kürəkəni, yoxsa kimsə yaxın qohumdan biri, heç vaxt idarədə işləməyən adamın adına MMC yaradıblar. O da bizə söz verir ki, xanımın bayaq danışdığı fikirləri ki, biz sizə o yeni ünvanda yerləşən MMC-nin ərazisindən 20 sot torpaq verəcəyik. Bütün bunlar hamısı şifahi söhbətlər idi, yəni rəsmi sənədlə söhbət yoxdur. Və həmin ərazidə də faktiki olaraq biz özümüz də olmamışıq, bilmirəm. Amma rəsmi sənədlə, Əmlak Komitəsinin verdiyi sənəd əsasında göstərilir ki, Asaf Zeynalda belə bir ərazi vardır və MMC formasında fəaliyyət göstərir. Elmirə xanımın iradından biri odur ki, necə yəqin 40 illik xidməti olan mən, rəhbər, kiçik işçidən rəhbər mavininə qədər bütün işləri de facto mən idarə edirdim. Adım başqa cür getsə də, kadr kimi, nə kimi getsə də. Rəis mavinin kimi fəaliyyət göstərir. Amma nə baş verdi 2019-cu ildən sonra bizim adımızı, əmlakla bağlı hüquqlarımızı, vətəndaş haqlarımızı tapdalayıb məhv elədilər. MMC ilə bağlantımıza belə yaxın bıraxmırlar. Əmlak Komitəsindən xahiş etdi ki, yeni ünvandadır. Biz də demirsiniz ki, özəlləşəcək hasansa, özəlləşərkən siz, ilə faktiki işçilərdən biri də biz olaq, özəlləşəndə də qayda qanun üzrə özəl olsun. Amma bəzi qeyri-rəsmi məlumatlara görə həmin idarədə MMC də özəlləşib, kimlər tərəfindən necəsə. Çünki biz yazdığımız şikayət ərizələrinin birində ombudsmandan verilən cavaba əsasən özəl əmlaka ombudsmanı müdaxilə etmək hüququ yoxdur. Belə bir cavab verilmişdi oradan. Yəni əmlak şəxsi əmlaklara müdaxilə etmək hüquqları yoxdur. Amma oranı necə olmaq? Əmlak Komitəsi isə bildirir ki, Binəqədi qəsəbəsində Asaf Zeynallı küçəsi 35 ünvanda Azərboru kəmər tikinti müəssisəsinin məhdud məsuliyyətli cəmiyyətinin hüquqi ünvanında özəlləşmə prosesi getməyib. Əgər gedərsə, sizi də 15% güzəşt kimi və adi adamlardan, vətəndaşlardan biri kimi də bu işləri məlumatlandırarıq, iştirak eləyərsə. Təxminən belə cavablar veriblər. Demək, vətəndaşın iki əsas şikayəti vardır. Nədir şikayəti? Yeni MMC varsa, niyə mən orada yoxam? Haqq mənimdir. Tanımadığım insan orada rəhbərliyə elir, kiməsə əsasən, nəyə əsasən deyə bilmərəm.
bərpasını istəyir bir, sonra da özəlləşmədə özəlləşmə payını, onu verilən 20 sot torpaq verəcək cəmi bütün haqların əvəzi olaraq bunu versinlər. Tələbi budur. Və xahiş etdik ki, biz sonuncu ərzə yazarkən, Mehriban xanımın adına da ərzə yazarkən, ərzənin bir sürətini Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin rəisi Cənab Nazim Rəcəbova, ünvanlarımızdan digər ünvan Azərbaycan Respublikası İnsan Hüquqları üzrə müvəkkil Ombudsmana Səbinə xanım Əliyevəyə ünvanladıq və Azərbaycan Respublikasının Baş Prokurorluğundan gələn cavabda isə bildirilir ki, daxil orqan müraciət baxılması üçün sizə göndərilir. Hara göndərilir? İqtisadiyyat Nazirliyinin aparatına göndərilir. İqtisadiyyat Nazirliyinin aparatı isə 6-cı ay prokurorluğun verdiyi cavaba isə İqtisadiyyat Nazirliyi 01 avqust, yəni 8-ci ay 2022-ci ildə onlarla verdiyi şablon cavabdan biri kimi də beləcə cavab verir. Falan ünvanda özəlləşmə payı olarsa, 15% sizin də orada payçı kimi iştirak etmək hüququnuz olacaqdır. Demək, heç bir məsələ həll olunmur, vətəndaş qalıb ortada. Ona görə dövlət orqanları da etdiyimiz müraciətlər nəticə vermədiyinə görə ictimai informasiyanın köməyindən istifadə edir ki, ölkə rəhbərliyi məlumatlandırsın. İnanıram ki, İqtisadiyyat Naziri əgərlər şəxsən bu məsələdən tanış olsa, çünki məktublar yəqin ki, nazirin o qədər işləri çoxdur, ona çatmır, kimlərə satır, hamısı bir-birinə ötür-ötür oyunları oynayırlar. Və xanımın bayaq işlətdiyi bir cümlə də çox ciddi bir cümlədir. Əvvəllər xanımı bu yazılarla bağlı şifahi olaraq qorxudurlar. Siz bilirsiniz, bura kimindir? Vəzifəli bir şəxsi mühafizə xidmətindən filan kəsin, nə bilim, nə idi? Onun adı is, bəlkə də onun bu işlərdə xəbəri də yoxdur. Çünki xanım gedib maraqlansı deyir, filan deyir. Heç kəs də söz çatdıra bilməyəcək bu söhbətə, qalacaq qaranlıq. Xahişimiz ondan ibarətdir ki, bizim bu şikayət ərizələrimiz cənab Mikayıl Cabbarova çatsın. Baş prokurorluq, əgər burada korrupsiya əməlləri varsa, gizli varsa, prokurorluq da öz işini görsün, nazir də öz işini görsün, vətəndaş haqqına sahib olsun. Niyyətimiz budur.